To the treehouse. Aha, diqqətlə qulaq asaq zəhmət olmasa, cavab hansı variant olacaqdır? Where are you going? To the treehouse. Diqqətlə qulaq asın, videonu axıra qədər izləməyi unutmayın. Aksentlərinə diqqətlə baxın, yavaş-yavaş hər şeyi öyrənəsiniz. Where are you going? To the treehouse. Keçək digər videomuza. Görək orada nə deyir. Diqqətlə qulaq asın, videonu bəyənməyi, axıra qədər izləməyi unutmayın. You're a good man. You deserve everything that's good. Aha, cavabımız nədir? Bir daha qulaq asaq. You're a good man. You deserve everything that's good. You're a good man. You deserve everything that's good. Keçək digər videomuza. Görək orada nə deyir. Diqqətlə qulaq asırsınız hər biriniz. İngilis dili öyrənmək istəyənlər mütləq şəkildə bu proqramla çox gözəl öyrənə bilərlər. In time, you will learn to trust your feelings. In time, you will learn to trust your feelings. In time, you will learn to trust your feelings. Behold, the king of the animals! Behold, the king of the animals! Qəşəng çizgi filmidir bu arada. Nə deyirdi? Yəqin ki anladınız. Keçirik digər videomuza. Görək burada nə deyir? Neçəsini tapsanız şərh bölməsinə də yaza bilərsiniz. I have allergies. Then why are you a gardener? Because I love the flowers. I have allergies. Then why are you a gardener? Because I love the flowers. I have allergies. Then why are you a gardener? Because I love the flowers. Cavab nədir sizcə? Biraz çətin gələ bilər, amma diqqətlə qulaq asmaq lazımdır. Keçək digər videomuza. Science? What sort of science? Astronomy? Chemistry? Actually, I'm a student of all sciences. Aksentlərinə düzgün qulaq asaq. Baxın, bir də qoyuram. Science? What sort of science? Astronomy? Chemistry? Actually, I'm a student of all sciences. Bir daha. Science? What sort of science? Astronomy? Chemistry? Actually, I'm a student of all sciences. Keçək son bir dənə də videoyu izləyək, görək orada nə deyir. Sizlərə yenə deyirəm, videonu axıra qədər izləməyi, diqqətlə izləməyi unutmursunuz. Videoları da bəyənməyi də unutmursunuz. Look, kid, bad things happen, and you can't do anything about it, right? Right. Wrong! Qəşəng cizgi filmidir. Burada nə deyir? Look, kid, bad things happen, and you can't do anything about it, right? Right. Wrong! İndi cavablara baxaq. Look, kid, bad things happen, and you can't do anything about it, right? Right. Wrong! Look, kid, bad things happen, and you can't do anything about it, right? Right. Wrong! Cavab nə olacaqdır? Bəli. Sizdən neçə dənəsini tapdınız? Şərh bölməsinə yazmağı unutmayın. Yaza bilərsiniz. Belə-belə bu proqramı istəsəniz özünüz də yükləyib, ancaq Google Chrome-dan yükləyə bilərsiniz. Play Market-də yoxdur. Siz də özünüz də praktis eləyə bilərsiniz. Digər videolarda görüşərik. Hələlik.